compagno sono la bella, regina son dell'amor. Tutti mi dicono stella, stella di viva splendor. Çıktın gün gül uyandı, alemden nur boyandı. Derdinden neçe oğlan yanar ona galandı. Men gülem gülüzüm yarım hiç zaman solmaz. Musiqinin insan beyninin inkişafında, əhvalının yüksəlməsində böyük rolu var. Elə məhz buna görə də musiqi ruhun qidasıdır deyirlər. Elə haqqında danışacağımız xanım Milli Konservatoriyanın 3-cü kurs tələbəsi olan Aysel Əlizadə də həyatını bütünlüklə musiqiyə bağlayıb. Bu gün sizə onun istedadından danışacağıq. Aysel, neçə ildir ki, vokal sənəti ilə məşğulsuz? Mən özüm uşaqlıqdan bu sənətlə məşğulam. Hələ ikinci sinifdə oxuyanda Türkiyədə keçirilən Gülən Çocuk Festivalında iştirak eləmişəm. Ailədən gəlib bu istedad mənə. İstər ata tərəf olsun, istər ana tərəf olsun. Yəni, musiqiçi ailəsində böyümüşəm və çox xoşbəxtəm ki, bu istedada malikəm. Bilirsiniz ki, atamın da, anamın da gözəl musiqi qabiliyyəti var. Olubmu ki, hansısa əsəri evdə, birlikdə məşq edəsiniz? Evdə məşq eləyərkən sözün açığı atamla daha çox yox, amma anam hər zaman yanımda olub. Yəni, hər hansısa bir mahnını oxuyanda bir də görsünüz özüm müdaxilələr eləyir. Hər hansısa bir əsəri məşq eləyəndə deyir ki, tutaq ki, burasını belə oxuma, belə oxu, filan yerdə nəfəs alma, bu yerdə nəfəs al. Yəni, olub bəli belə hallar. Sənətə başlayanda ilk ifa etdiyiniz əsər hansı olub? İlk ifa etdiyim əsər Sizə Salam Gətirmişəm, elə Türkiyədə olub, Gülən Çocuk Festivalında. Orada mənim ifam çox böyük maraqla qarşılanıb. Bilmədin, Aysel deyir ki, öncə xanəndə olmaq istəsə də sonradan fikrindən daşınıb. Belə ki, vokal sənətini özünə daha yaxın hissedən müsahibimiz bu sahədə irəliyib uğur qazanıb. Onun ən böyük dəstəkçiləri isə hər zaman valideynləri və sənət müəllimləri olub. Vokal sənəti ilə bağlı ən böyük arzunuz və istəyiniz nədir? Ən böyük arzum ilk öncə odur ki, yəni konservatoriyada təhsilimi başa vurduqdan sonra təhsilimi İtaliyada davam elətdirim. Azərbaycan Dövlət Filarmoniyasında, opera və balet teatrında, musiqili komediya teatrında solist kimi işləmək və fəaliyyət göstərmək istəyərəm, ən böyük arzumdur. Leyli və Məcnun operasında rol almaq istəyərdim, Sevli operasında oynamaq istəyərdim, Köroğlu operasında Nigar obrazında oynamaq istəyərdim. Aysel, elə əsər olubmu ki, istəmişsiniz oxuyasınız, amma səsinizə düşməyib, alınmayıb? Klassik rus əsərinə, rus ariyasına müraciət eləyəndə ilk öncə çətinliyi çəkdim. O əsəri mən bu il öyrəndim, nəhayət ki, düzdür, hələ də tam mən istəyən səviyyədə olmasa da o əsəri mənimsəmişəm, belə deyək, öyrənmişəm onu. Amma ilk öncə düşünürdüm ki, mən bunu bacarmaram. Sonra dedim ki, bacarmayacam deyə bir şey yoxdur. İnsan istəsə hər şeyə nail ola bilər. Qarşıma məqsəd qoydum və məqsədimə də çatdım, nail oldum, şükür Allaha. Evladımda bu istedadı uşaqlıqdan kəşf elədim, yəni hətta o baxçaya gedərkən onda olan musiqi istedadını gördüm və onu musiqi məktəbinə qoydum və musiqi məktəbində oxuyarkən Azərbaycanda keçirilən bir neçə beynəlxalq müsabiqələrdə iştirak elədi. Uğur dalınca, yəni qalibiyyət qazandı bütün festivallardan, müsabiqələrdən. Həmişə çalışdım Aysilə, dəstək olum, yanında olum. Və bütün uğurlarına bir valideyn olaraq sevinirəm. Aysel tez-tez beynəlxalq festivallarda və müsabiqələrdə də iştirak edir. Ötən il Gürcüstanda keçirilən İberia, Brilliant, Mahnı və Rəqs festivalında ölkəmiz birinci yeri qazanıb. Qaliblər arasında Aysel Əlizadə də olub. Elə məhz bu qalibiyyətə görə də həmin festival bu ilin yayında Odlar Yurdu Azərbaycan adı altında ölkəmizə də keçiriləcək. Bizdən isə istedadlı müsahibimizə yalnız uğurlar arzulamaq qalır.